Ayaqaltı. 10. Oturuş vəziyyəti həqiqətən də bağırsağın boşalmasını asanlaşdıra bilər. Çox sadə görünsə də, amma bu çox effektiv bir metod ola bilər. Kofe. 8. Kofe həqiqətən də bəzi insanlarda bağırsağı stimulyasiya edir, amma bu hamıda belə deyil və qəbzliyin müalicəsində yalnız kofeyə güvənmək düz olmazdı. Kərəviz şirəsi. 4. Kərəvizin özünün liflə zəngin olmasına baxmayaraq, şirəsində lifləri itirmiş oluruq. Ona görə bu halda kərəvizin bütövlükdə özünü yemək daha faydalıdır. Chia toxumu. 8. Chia toxumu həqiqətən də liflə zəngin bir məhsuldur. Amma gündəlik rasionda chia toxumunu istifadə edirsinizsə, mütləq suyun qəbuluna diqqət etməlisiniz və onu artırmalısınız. Kivi. 9. Kivi həqiqətən liflə zəngin bir meyvə olmaqla yanaşı, qəbzlikdə istifadəsinə dair çoxlu sayda elmi araşdırmalar var və kivini yaxşı yuyulmuş vəziyyətdə, hətta qabıqlı istifadə etsəz, daha çox lif ala bilərsiniz. Fermentləşdirilmiş yapon əriyi. 10. Bu elə belə bir ərik deyil. O, xüsusi şəraitdə, oksigensiz bir mühitdə, palıd şəlləklərdə 30 aydan çox fermentasiya prosesi keçir. Bunun nəticəsində onun bioloji dəyəri artır, tərkibindəki qida liflərinin miqdarı çoxalır. Bu müvafiq olaraq sizin bağırsaqlarınızın sağlamlığına və immunitetinizə böyük qatqı və dəstək verir.